Sən göylər yolcusu bir azad quşsan, aylı gecələrdə görürəm səni. Zöhrə ulduzuna məftun olmuşsan, sürürsən üstünə öz təyarəni, Səməd Vurğun bu şiirini. İlk qadın təyarəçi Leyla Məmmədbəyovaya yazmışdır. Məmmədbəyova Leyla Ələsgər qızı Azərbaycanda, Qafqazda, həmçinin bütün Cənubi Avropada və Yaxın Şərqdə ilk qadın təyarəçi olmuşdur. Leyla Məmmədbəyova 17 sentyabr 1909-cu ildə Bakıda anadan olub. Əslən Qubadan olan Leyla Məmmədbəyova ilk təhsilini Bakıda alıb. 1918-ci ildə ermənilərin Azərbaycanlara qarşı həyata keçirdikləri Mars soyqırımı ərəfəsində ailəsi ilə birlikdə Həştərxanda məskunlaşıblar. Azərbaycan Xalq Cümhuriyyəti yarandıqdan sonra Bakıya köçüblər. İlk əmək fəaliyyətinə 1930-cu ildən başlayan Leyla Məmmədbəyova sənət təhsilini Bakı Ayrə Klubunda almış və ilk üzüşünü 1931-ci ildə yerinə yetirmişdir. Təhsilini 1932-ci ildən Moskvada davam etdirən Məmmədbəyova 1933-cü il martın 17-sində Moskvanın Tuşino aerodromunda U-2 təyyarəsindən paraşüt ilə atlanaraq Sovet İttifaqının ikinci qadın paraşütçüsü olmuşdur. 1934-cü ildə Cənubi Qafqaz Respublikaları arasında keçirilən paraşütçülər yarışında birinci yeri tutmuş və 1941-ci ilədək artıq aviasiya mayoru olmuşdur. Sonralar sənətini Bakı Ayrə Klubunda müəllim kimi davam etdirmişdir. Yetkinlik yaşına çatmamış 4 uşaq anası mayor Məmmədbəyovanın Böyük Vətən Müharibəsində iştirakından imtina edildi. Ayrə Klubun bağlanmasına görə o desantçı və paraşütçü kurslarını tədris etmək icazə almışdı. O müharibə illəri ərzində yüzlərlə desantçı və 4000 paraşütçü hazırlayıb cəbhəyə yollamışdı. Onların arasında 2 nəfər Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüşdür. Məmmədbəyova təyyarəçi karyerasını 1949-cu ildə son uçuş ilə başa çatdırmış, 1961-ci ildə təqaüdə çıxmışdır. Leyla Məmmədbəyova 1989-cu ilin iyulunda vəfat etmişdir.